Hoş gördük sizi kanalımın aziz ve değerli izleyicileri. Bugün de yepyeni video ile karşınızdayım. Bu videomuzda sizlere WhatsApp Plus'un yani FM WhatsApp'ın en son versiyasının 8.35 versiyasının yüklenme kaydasını göstereceğim. Ve bundan əlavə WhatsApp Plus'da ne yenilik var, bunu siz benimle beraber göreceksiniz. Ama ilk önce Instagram hesabınızdan benim Orxan.Recepzade Instagram sayfamı izlemenizi, takip etmenizi xahiş edirəm. Story bölümünden en son yenilikler, yeni videolar paylaşılır. Ondan əlavə gülüş videolarına baxıb ürəyiniz dediyi qədər gülümsəyə bilərsiniz. Ondan əlavə YouTube kanalına abunə olmağı unutmayın. Bu sizin için de uygun olar. Çünkü en son yeni videolar, WhatsApp Plus, haberler vs. yeniliklerden haberler olmak için mütləq abunə olun. Ve sağ taraftan zıngırov işarısını aktiv edin ki, bildiriş size gelsin video paylaşımı ile əlaqədar. Ve keçək videomuza. Siz Google'dan da istifadə edə bilərsiniz, Chrome'dan da istifadə edə bilərsiniz. Sizə hansı rahatsa ondan istifadə edin. Mən Chrome vasitəsilə daxil oluram. Ve buradan yazırsınız FM WhatsApp 8.35. Gördüyünüz kimi burada var, mən vururam üstünə ve daxil olursunuz. FM WhatsApp Fuad WhatsApp 8.35 Dovland. Vurduz linkə Dovland'ı vurursunuz ve hemen gözləmədən keçirsiniz yükləməyə Dovland. Ve dosya indirilir. Mən hal-hazırda videonu saxlayıram. Yüklənsin yeniden. Və yükləməmiz hazırdır. Vururuq yükləmənin üstünə və yüklə. 5-10 saniyə gözləməyimiz mütləqdir ki, yüklənmə, yəni belə deyək, ustanovka keçsin. Bundan əlavə bildiyiniz kimi WhatsApp FM-in, yəni FM WhatsApp-ın 8.31 versiyası demək olar ki, bir həftə 10 gün ərzində olar yüklənmişdi. Amma bu biraz qarmaqarışı olduğu üçün yenidən yenilənmə gəldi və 8.35 versiyası çıxdı və bu versiya o digər WhatsApp-lara baxanda daha rahatdır. Və buradan izin ver, vururuq, kabul et və davam et. Mən nömrəni görünməsin deyə yenidən saxlayacağım WhatsApp'ı. Və buradan nömrəni yazırsınız, irəlini vurursunuz, kodu gəlməyini gözləyəcəksiniz, kod gələcək. Və sonrasını mən yenidən göstərəcəm sizə. Və kod gəldikdən sonra WhatsApp'da belə bir pəncərə çıxacaq və buradan siz devamı vurursunuz, izin verir, vurursunuz və mesajları geri yükləni verir və geri yükləni vururlar. Və mən ikinci WhatsApp'ım olduğu üçün burada o qədər də SMS yoxdur, yəni bu mənim işin ömrəmdir. Və demək olar ki, həqiqətən çox gözəl alınıb FM WhatsApp'ın bu versiyası. Çünki pəncərələri artırmışdılar və burada demək olar ki, yazışma bölümü, qrup bölümü və story bölümü və digər bölümlər hər biri ayrı-ayrılıqdadır. İndi özünüzə görəcəksiniz və bunları da göstərəcəm. Çox rahat şəkildə istifadə edəcək bir şeydir. Burada rahat şəkildə istifadə ediləsi WhatsApp-dır və burada siz bu pəncərədə aslanı vurursunuz. Yəni yedəklənmə sıxlığı, bu yedəklənmələr tez-tez gəlməsin deyə aslanı vurun və bitdi. Buradan tamamı vurursunuz, close, yəni pəncərəni bağlayırsınız. Gördüyünüz kimi söhbətlər, qruplar və durum və buradan isə aralanmalar bölümü gəlir. Buradan bura daxil olmaqla siz birincini vursanız bütün
kontaktınızda olan şəxslər siyahısı açılacaq. İkinci, saatı gizlətməkdir. Üçüncü, sizin hal-hazırda kontaktınızda olan şəxslərin online olub-olmadığı, yəni o online olarkən və yaxud profilinizə baxarkən və profil şəkli dəyişər, status qoyarsa, bu şəxslərin həmin adları düşür həmin siyahıya, oradan baxa bilərsiniz. Dördüncü isə temada tema yükləyib WhatsApp-ınızı öz ürəyiniz, öz zövqüncə, zövqünüz necə istəyirsə daha doğrusu o şəkildə istifadə edə bilərsiniz. Qrupla bu qaydada ayrılmışdı. Burada WhatsApp-ınızı ağ və qara rejimə sala bilərsiniz. Və bu da bir yenilikdir. 831 versiyasında da var idi, amma 835 versiyasında da artıq var. Buradan istədiyiniz şəxsin adını yazmaqla kontaktınızdan çıxa bilər rahat şəkildə. Pilot rejimi buradan FM WhatsApp-ın üstünə vurursunuz və buradan istədiyiniz əlavə gizli otağı yarada bilərsiniz və bu otaqları istədiyiniz PIN kodu qoyub bu şəkildə istifadə edə bilərsiniz. Digər suallarınızı yaza bilərsiniz videonun altından. Çalışdığım qədər cavablayacağım. Çətinliyiniz olarsa 3 nöqtəni vurmaqla burada FM mod, FUAT modusu vurursunuz və buradan da istədiyinizi məsəl üçün bura daxil olmaqla son görünməni dondur. Durumlarda görünməni gizlə, yəni istəmirsiniz ki, kiminizə statusuna baxanda görünəsiniz, bunu vurursunuz. Anti-delete status, mesajların silinməsini əngəllə, yəni sizə kimsə mesaj yazıb silərsə, bu görünəcək yenə də sizdə bunu vurmaqla. Burada cavabladıqdan sonra mavi tıkı göstər, yəni istəmirsinizsə ki, sizin digər şəxsi mesajı oxumağınızı görsün, yəni bundan siz mesaj yazmayana qədər, yəni o həmin şəxs xəbərdar olmayacaq bundan. Burada kontaktlarda, qruplarda, toplu mesajlarda hər birinin ayarları var. Buradan WhatsApp-ınızı kilitləyə bilərsiniz. Məsəl üçün mən əl izi qoyacağam barmaq izi ilə. Geri qayıdırıq. İstəsəniz parol dəyişə bilərsiniz. Qurtarma sorusu qoya bilərsiniz. Yəni WhatsApp-ın kodu yadınızdan çıxarsa buradan həmin soru ilə həmin sözünü aça bilərsiniz. Buradan desen görünməz yap, yəni parolu görünməz et. Geri qayıdırıq. Buradan başqa çətin bir şey qalmır burada. Əlavə nə lazım olsa siz deyin, mən köməklik edəcəm sizə. Siyah, xeyir olsun hər biriniz üçün. Təşəkkürlər izlədiyiniz üçün. Kanala abunə olmağı və zıngırı işarəsini aktiv etməyi unutmayın. Bundan əlavə Instagram hesabımızı da takip edin və ən son videoları, ən son xəbərləri story bölümündən izləyin. Təşəkkürlər.